2020-ci ilin büdcəsi həmçinin müstəqillik dövrümüzdə ən yüksək səhiyyə büdcəsidir. Bu da gələn il əhalinin tibbi xidmətlərə əlçatanlığının daha da yaxşılaşacağını, vətəndaşların keyfiyyətli tibbi xidmətlər alacağını söyləməyə imkan verir. Səhiyyə xərcləri ötən ilə nisbətən daha 31% artmışdır və dövlətimizin müstəqillik tarixində ilk dəfə olaraq təxminən 1 milyard 400 milyon manata çatmışdır. Onu da nəzərdə alsaq ki, gələn ildən biz icbari tibbi sığortaya keçəcək və icbari tibbi sığorta yığımları hesabına da əlavə bir 500 milyon manat büdcəmizə vəsait daxil olacaq. Bütövlükdə gələn ilin səhiyyə xərcləri 2 milyard manata yaxın olacaq.